Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. İsrail bazar günü gecə İrana hücumun məqsədlərinə çatdığını qeyd edib. Oxu24.com xəbər verir ki, bu barədə mənbələrə istinadən The Wall Street jurnalı məlumat yayıb. Qəzet mənbələrin məlumatına görə hücumu İsrailin Xarici Kəşfiyyat Xidməti Mossad həyata keçirib. Hədəf İran Müdafiə Nazirliyinin İsfahanda adı açıqlanmayan silahlar istehsal etdiyi iddia edilən obyekt olub. Qeyd edək ki, yanvarın 29-una keçən gecə İranın mərkəzi hissəsində yerləşən İsfahan şəhərində güclü partlayış baş verib. Nazirliyin məlumatına görə bir aparat vurulub, digər ikisi müdafiə tələlərinə düşüb və partlayıb. Hücum nəticəsində xəsarət alan olmayıb, cüzi maddi ziyan dəyib. Eyni zamanda bəyanatda rəsmi Tehranın hücumda kimin əli olduğunu düşündüyü açıqlanmayıb. İsrail İsfahandakı partlayışlarda əlinin olduğunu rəsmi açıqlamayıb.